Salam dəyərli YouTube izləyicilərimiz, Sabunçu rayonu, Maşdağa qəsəbəsi, Xəyal bazarının tam yaxınlığı, magistral yolun kənarında. İki mərtəbəli binanın birinci mərtəbəsində yerləşən mənzilimizi təqdim edirəm. Mənzilimiz kupçadır, təyinatı xüsusi mülkiyyətdir, 4 otaq 120 kvadrat ümumi sahəsidir. Sot yarım torpaqda yerdən kürsüdədir. Padvanla da girişi var. Bir daha qeyd edirəm ki, asfaltdan cəmi 30 metr məsafədir. Qapısına qədər də birbaşa asfalt yol gəlir. Mərkəzi kanalizasiya sistemi var. Qazı, suyu, işığı daimi fasiləsizdir. Bütün sayğaclarına qədər qoyulub. Daxil olaq evin içərisinə. Evin yaxınlığında 3 orta məktəb var. 187, 255 və 128 sayılı orta məktəb. Bura birinci otağı. Burada yerləşir böyük bir qonaq otağı. Cəmi 30 metr məsafəlikdən isə 107, 186, 189, M8 və 172 sayılı marşrut xətləri keçir. İstilik sistemi kombidir. Mənzilimizin qiyməti 54 min manat deyilir. Real alıcılara endirim ev sahibi tərəfindən olunacaq inşallah. Bura ikinci, üçüncü yataq otağı özü istəyirəm. İki sanitar qovşağı var. Biri həyətindədir, biri isə evin içərisindədir. Bura mətbəxidir. Mətbəxdən gördüyünüz qapıda əvvəlcə gəlir çamaşırxana, sonra isə gəlir sanitar qovşaq. Sənədi kupça, təyinatı mülkiyyət, qiyməti 54 min manat. Mənzilimizlə bağlı əlavə nə sualınız olarsa zəng edərək məlumat ala bilərsiniz. Kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.